11 ildir Şəhriyarla dostuq. Son 6 ildir bizə yazırlar. Çox yazırsınız. Bir az axşam aza istinadən xəbər verir ki, bu sözləri rəqqasə Aksana Rəsulova söhbət var verilişində deyib. O, aktyor Şəhriyar Əbülovla dostluğundan bəhs edib. Heç həyat yoldaşımı da narahat etmir. Həyat yoldaşım Şəhriyarı tanıyır. Dostumdur, aləmin içidir. Şəhriyar yaraşıqlıdır. Belə söhbətlər normaldır.